30 illik qeyri-sabitlik və müharibə vəziyyətindən sonra 2025-ci ilin 8 avqust tarixində nəhayət Cənubi Qafqazda real sülhün ayaq səsləri eşidilməyə başlayıb. Azərbaycan prezidenti İlham Əliyevin Amerika Birləşmiş Ştatları prezidenti Donald Trumpın dəvəti ilə Amerika Birləşmiş Ştatlarına səfəri və Azərbaycan, Amerika Birləşmiş Ştatları və Ermənistan liderlərinin imzaladığı üçtərəfli bəyannamə bölgənin tarixində keyfiyyətcə yeni mərhələnin əsasını qoyub. Bu hadisə sadəcə Azərbaycanla Ermənistan arasındakı münasibətlərin normallaşması demək deyildi. Bu eyni zamanda dünyanın son 10 illiklərdə yaşadığı ən mühüm diplomatik hadisələrdən biri kimi qiymətləndirilməlidir. Üstündən bir il keçdikdən sonra bu tarixi hadisənin yaratdığı siyasi və diplomatik nəticələrə, əldə edilən irəliləyişləri nəzər saldıqda həm üç tərəfli bəyannamənin, həm Amerika Birləşmiş Ştatları ilə Azərbaycan arasında əldə edilən razılaşmanın regionun təhlükəsizlik arxitekturasına təsiri daha aydın görünür. Vaşinqton görüşü təkcə Ermənistan-Azərbaycan münaqişəsinin həlli və paralel olaraq Azərbaycan-Amerika Birləşmiş Ştatları münasibətlərində yeni mərhələnin başlanğıcı deyil, həm də Prezident İlham Əliyevin milli maraqlara əsaslanan ardıcıl diplomatik strategiyasının yaratdığı yeni reallığın beynəlxalq müstəvidə qəbulu sayılır. 2020-ci il müharibəsində əldə edilən qələbədən sonra Azərbaycan liderinin səyi və diplomatik gedişləri sayəsində regionda yeni status quo formalaşdı. Prezident İlham Əliyevin təşəbbüsü ilə sülh müqaviləsinin baza prinsipləri müəyyənləşdirildi. Dövlətlərin bir-birinin suverenliyinin və ərazi bütövlüyünün qarşılıqlı tanınması, sərhədlərin delimitasiyası, kommunikasiyaların açılması və qarşılıqlı münasibətlərin normallaşdırılması prosesin əsas istiqamətlərinə çevrildi. Paralel olaraq da regionun geosiyasi gündəmi dəyişməyə başladı. Bu da o mənaya gəlir ki, uzun illər qlobal güclərin rəqabət meydanı kimi təqdim edilən Cənubi Qafqaz regionu artıq rəsmi Bakının təşəbbüsü ilə əməkdaşlıq, iqtisadi inteqrasiya, nəqliyyat bağlantıları və dayanıqlı təhlükəsizlik platformasına çevrilir. Bu faktorlarda nəzərə aldıqda əminliklə deyə bilərik ki, Vaşinqton razılaşmaları həm də rəsmi Bakının sülh gündəliyinin müəllifi olaraq regional proseslərin istiqamətini müəyyənləşdirən əsas siyasi mərkəzə çevrildiyini üzə çıxardı. 2022-ci ildə irəli sürülən və növbəti danışıqlar mərhələsinin əsas hüquqi bazasını təşkil edən 5 prinsip faktiki olaraq Bakı-İrəvan danışıqlarının və sülhə gedən prosesin yol xəritəsi sayıldı. Beləliklə, İlham Əliyevin müəllifi olduğu sülh gündəliyi sadəcə yeni reallıq yaratmır. Eyni zamanda bu reallığın beynəlxalq hüquqa söykənən siyasi və diplomatik çərçivəsini müəyyənləşdirdi. Vaşinqton danışıqları həm də Amerika Birləşmiş Ştatlarının Cənubi Qafqaz siyasətində köklü dəyişikliklərin təzahürü idi. Sələfi Joe Biden'dən fərqli olaraq Donald Trump'ın hansısa lobbi qruplarının maraqlarından deyil, Birləşmiş Ştatların praqmatik maraqlarından çıxış eləməsi Cənubi Qafqazda sülhün əldə edilməsi üçün əlverişli beynəlxalq şərait yaradırdı. Əvvəlki illərdə rəsmi Bakı Biden administrasiyasının selektiv yanaşması, ermənipərəst mövqeyi ilə qarşılaşdığı halda Trump administrasiyası Azərbaycana münasibətində daha praqmatik xətt götürdü. Amerika Birləşmiş Ştatları prezidenti həmkarı İlham Əliyevə ünvanladığı məktublarda Azərbaycanı regionda əsas tərəfdaş kimi dəyərləndirir, onun sülh gündəliyini dəstəklədiyini ifadə edirdi. Azərbaycan prezidenti də Trumpa məktublarında Azərbaycan-Amerika Birləşmiş Ştatları münasibətlərinin qarşılıqlı hörmət və bərabər hüquqlu tərəfdaşlıq prinsipləri əsasında inkişaf etdirilməsinin vacibliyini vurğulayır, Cənubi Qafqazda davamlı sülhün beynəlxalq hüququn norma və prinsiplərinə söykənməsi zərurətini önə çəkirdi. Nəticədə Vaşinqton samiti göstərdi ki, qarşılıqlı hörmətə əsaslanan siyasi dialoq və balanslı vasitəçilik mühiti formalaşdıqda illərlə dalana dirənmiş görünən məsələlər ətrafında belə tarixi nəticələr əldə etmək mümkündür. Bu baxımdan Ağ Evdə keçirilən görüş yalnız Azərbaycan-Ermənistan münasibətlərində yeni mərhələnin başlanğıcı deyil, həm də Amerika Birləşmiş Ştatları Azərbaycan münasibətlərində qarşılıqlı etimadın bərpasını və strateji dialoqun yeni mərhələyə yüksəldiyini nümayiş etdirdi. Məhz bu siyasi atmosfer və qarşılıqlı etimad Vaşinqton bəyannaməsinin imzalanmasını və konkret hüquqi siyasi nəticələrin əldə olunmasına imkan yaratdı. Bu sənədin imzalanması və Xarici İşlər Nazirləri tərəfindən sülh sazişinin razılaşdırılmış mətnin paraflanması 2020-ci ildən davam edən sülh danışıqlarının ən mühüm diplomatik nəticəsi idi. Bakı ilə İrəvan arasında sülhün bərqərar olması ümumilikdə Cənubi Qafqazın siyasi və iqtisadi gələcəyini müəyyən edən amil sayılmalıdır. Kommunikasiyaların açılması, nəqliyyat marşrutlarının bərpası və regional iqtisadi əməkdaşlığın inkişafı Azərbaycan və Ermənistanla yanaşı regionun digər dövlətləri üçün də yeni imkanlar deməkdir. Şərqlə Qərbi, Şimalla Cənubu birləşdirən Cənubi Qafqazın tranzit potensialı daha da artacaq, beynəlxalq yük daşımaların həcmi genişlənəcək, yeni investisiyalar və iri infrastruktur layihələri üçün əlverişli zəmin formalaşacaq. Prezident İlham Əliyev də dəfələrlə vurğulayıb ki, Azərbaycan regionda əməkdaşlıq mühitini formalaşdırmağa çalışır. Sülhün imzalanması Cənubi Qafqazı uzun illər
Nümayəndələr geosiyasi rəqabət və münaqişə məkanı kimi tanıdan stereotipləri dəyişərək onu beynəlxalq əməkdaşlıq, enerji təhlükəsizliyi, logistika və ticarət əlaqələrinin inkişaf elədiyi sabit regiona çevirə bilər. Məhz bu iqtisadi inteqrasiya perspektivinin praktik təzahürlərindən biri də Vaşinqtonda təqdim olunan TRIP layihəsidir. Bu layihəyə eyni zamanda sülhü dəstəkləyən, onun iqtisadi dayaqlarını formalaşdırmağa hədəfləyən strateji təşəbbüs kimi də yanaşmaq lazımdır. Layihə Cənubi Qafqazı qlobal nəqliyyat logistika zəncirlərinin mühüm həlqəsinə çevirməyi, Azərbaycan və Ermənistan ərazisindən keçən kommunikasiya xəttlərinin beynəlxalq ticarət sisteminə inteqrasiyasını sürətləndirməyi nəzərdə tutur. Bu isə təkcə iki ölkə arasında əlaqələrin normallaşması deyil, həm də orta dəhliz kimi qlobal ticarət yollarının səmərəliliyinin artırılması, yük daşımaların diversifikasiyası və regionun tranzit əhəmiyyətinin daha da yüksəldilməsi deməkdir. Azərbaycan üçün TRIP layihəsi yeni imkanlardan daha çox uzun illər həyata keçirilən nəqliyyat və logistika strategiyasının beynəlxalq səviyyədə təsdiqi deməkdirsə, Ermənistan nöqteyi nəzərdən bu yeni bazarlara çıxış imkanı özünü təcrid siyasətinin sonu, Azərbaycanın təşəbbüsü ilə reallaşan regional layihələrə qoşulmaq, iqtisadiyyatını dirçəltmək üçün fürsət və imkandır. Bu, İrəvana imkan verir ki, ölkənin tranzit imkanlarını genişləndirsin və uzun müddətli iqtisadi inkişafı üçün yeni perspektivlər açsın. Bugün Cənubi Qafqazın gündəmini əməkdaşlıq, nəqliyyat layihələri, inteqrasiya, dayanıqlı sülh müəyyən edir. Bu status quo-nun da memarı Azərbaycan və onun prezidenti İlham Əliyevdir. 44 günlük müharibədəki qələbə 2023-cü ildə lokal xarakterli antiterror tədbirindən sonra dövlət suverenliyinin tam bərpası, prezidentin ardıcıl diplomatik gedişləri regionun siyasi xəritəsini kökündən dəyişdi. Azərbaycanın irəli sürdüyü sülh gündəliyi, 5 baza prinsipi, kommunikasiyaların açılması təşəbbüsləri, Vaşinqtonda əldə olunan razılaşmalar və TRIP kimi strateji layihələr göstərir ki, regionun gələcək inkişaf istiqaməti artıq Bakının formalaşdırdığı siyasi baxış üzərində qurulur. Kamil Məmmədov, Leyla Mehdi qızı, Rinat Qurbanov, Report.